Tamam. Her vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər, Zəfər kurslarında aparılmış müəllimlərin işə qəbulu sınaq imtahanından, riyaziyyat ixtisasından bəzi sualları qeydə aldım. Uşaqlar, suallar hər biri abituriyentlərə aiddir, blok səviyyəsindədir. Demək olar ki, DİM-dən alınmış suallardır. Gəlin baxaq. Birinci sual. Trigonometrik tənliyi həll edin. Uşaqlar. Sinus 4x bucağın 2 qat düsturuna görə 2 sinus 2x kosinus 2x kimi açılır. Kosinus kvadrat minus sinus kvadrat bərabərliyin sağ tərəfində o kosinus 2x-dir. Edeyim uşaqlar. Kosinus 2x-ın açılışıdır. Onu attım sola. Yazdım minus kosinus 2x bərabərdir 0. Və kosinus 2x-ı mötərizə xaricinə çıxardıram. 2 sinus 2x minus 1 qalır mötərizə daxilində. Oysa bu bir hasildir. Hasilin 0-a bərabər olması. Vurğuları ayrı-ayrılıqda 0-a bərabər edirəm. Biləm. Bir də ikinci vurğu. Biləm. Kosinus 2x bərabərdir 0 tənliyində, yəni xüsusi haldır. Kosinusun argumentinin pi bölü 2 üstəgəl pi qaya bərabər yazılması lazımdır. Qaydadır. Və buradan x-i tapaq. Pi bölü 2-ni 2-yə böləndə pi bölü 4 qalır. Pi qanı 2-yə böləndə pi qa bölü 2 kimi yazılır. Bu tənliyin birinci kökü. İkinci tənliyimizi həll edək. 2 sinus 2x qalır, 1 atlayır sağa. Və buradan sinus 2x bərabər olur 1 böl 2. O isə sadə trigonometrik tənlikdir. Argumentinin mənfi 1 üzəri k arksinus 2-də 1, yəni pi böl 6 üstəgəl pi qaya bərabər yazılması lazımdır, çünki qaydadır. Və buradan biz x-i tapırıq. Olur, mənfi 1 üzəri k qalır. Yəni, pi böl 6-nı 2-yə bölürük. Olur, pi böl 12. Pi qanı 2-yə bölürük və bu cavabdır. Yəni, tənliyin 2 kökü var və hər ikisi variantda qeyd olunmuşdur. Belə. İkinci sual. Normalda DİM 11-ci sinif kitabında var. Sınaqları da iştirak edib. İfadəsinin qiymətini hesablayın. A yoxdur. A-nı biz tapmalıyıq. Uşaqlar, kvadrat kök altında olan ifadənin qiyməti mənfi ola bilməz. Bu deməkdir ki, 3A minus 18 ifadəsini böyük və ya bərabər 0 yazırıq. Bir də bunu uşaqlar. 30 minus 5A böyük bərabər 0 kimi yazırıq. Buna ehtiyac yoxdur, hər zaman müsbətdir. Bu sual özü olub mənim izahımda, səhv etmirəmsə kanalda. 18 böl 3, 6, bu 1. Burada isə A kiçik bərabər 6 alınır, bu 2. Və onları nəzərə alsaq, yəni kəsişmə aralığına görə nəzərə alsaq, A-nın alacağı yeganə bir qiyməti var, o da 6-dır. Və deyil uşaqlar? Tamam. İndi isə ifadəmizdə A-nın yerinə 6 qoyaq. Olur 0, burada olur 0, burada isə olur, bax burada olur, 2 vur 6-nın kvadratı, 36, 72, üstəgəl 28, 100, burada da qoyaq A-nın yerinə 6, cavab olur 16. Belə. Üçüncü sual düstura görə yazacağım. Yəni, olarsa a kvadrat üstə b kvadrat üstə c kvadrat ifadəsinin qiyməti tələb olunur uşaqlar. Müxtəsər vurma düsturlarından alınmadır əslində. Yəni, a plus b plus c-nin kvadratını mən birbaşa a kvadrat üstə b kvadrat üstə c kvadrat üstə gəl 2 vur a, b, a, c və b, c kimi yazıram. Hansı ki, düstur kitablarında da bu formada qeyd olunur, amma
ile muhteser vurma düsturundan özür istedim. Alınır. Yani A plus B'ye bir het gibi baktığımızda, iki hetlerin kvadratı gibi baktığımızda alınır. A plus B plus C ifadesinin kıymeti 8 olarsa, yani 8'in kvadratı beraberdir. A kvadrat üstü B kvadrat üstü C kvadrat kalır, hansı ki aktarılır. Böyle. Üste gel, 2 vur. AB üstü AC üstü BC ifadesinin kıymeti ise verilmiştir. 12. Bir 2 vur 12 yazdım. 24. 64 minus 24 olur. 64 minus 24 40 olur. Böyle. Böyle. Cevaptır. Dördüncü sual var topluda. Var. Kabulda iştirak edib. A'nın hansı müsbət qiymətlərində sistemin yeganə həlli var? Müsbət qiymətində sistemin yeganə həlli var. Uşaqlar, birinci sistemin birinci tənliyindən x-a tapıram. Yəni A-2y kimi A ədəddir uşaqlar. A ədəddir. A-2y kimi tapıram və ikinci tənlikdə yerinə qoyuram. Və buradan başlayıram. Mötərzəmi vurub açıram. A, Y, minus 2, Y kvadrat, minus 4 bərabərdir 0. A ədəddir, Y dəyişəndir. Biz düzənə salaq. 2, Y kvadrat, minus A, Y, plus 4 bərabərdir 0. O isə kvadrat tənlikdir. Kvadrat tənliyin nə zaman yeganə həlli var? Tez 0-a bərabər olanda, çünki qaydadır. Və deyin uşaqlar. Ona görə biz bu kvadrat tənliyin diskriminantını, yəni B kvadrat minus 4 AC qaydasına görə 4 vur 2 vur 4 sıxıra bərabər yazacağım. Bərabərdir 0. O isə A kvadrat bərabərdir 32. A bərabərdir. Yəni A'nın hansı müsbət qiymətində dediyinə görə müsbət kökəltdə 32, yəni 4 kökəltdə 2 cavabdır. Maraqlıdır. 5-ci sual. Bu sual da tanıyıram. Yəni var olan bir sualdır. Yəni yeni deyil. X-i tapın tələb olunur. Uşaqlar, naturalda belə bir qayda var. Bu AB vur. E küb AB bərabərdir A vur B. Və həmin qaydadan istifadə edirəm. Yəni sol tərəfi, deyək ki, bu bir A-dırsa, bu bir B-dirsə, yəni A vur B kimi yazıram. Yəni 2x vur 3x plus 1 kimi yazıram. Oldu mu? Sağ tərəf təbii ki, 6x kvadrat plus 14 olduğu kimi qalır. İndi olur 6x kvadrat üstə qal. 2x bərabərdir. Belə. 6x kvadratları islah olunur. 2x bərabərdir 14. X bərabərdir 7. 6-cı sual. Bu gözəl sualdır. Bu gözəl sualdır. Üstü logaritmik tənlikdir. Toplu da var. Blok səviyyəsindədir. İkinci qrup tipinə oxşuyur. Yəni, birinci qrupla suallar biraz daha hesablama xarakterli olur. Bunun sağ tərəfində bir balaca məntiq var. Yəni, 8-ə biz baxırıq. X üzəri logaritma X əsasından 8 kimi. Olar mı? Olar. Yəni, x, x ilə gedər və 8 qalmaz mı? Ona görə. Baxdıqdan sonra x-lar gedir. Və qüvvətlərin üstü bərabərləşir. Logaritma x əsasından 8. 8 2-nin kubudur uşaqlar. Düzdür mü? Və mən 3-ü qarşıya ata bilərəm. Düzdür mü? Logaritmanın xassəsinə görə. Bəli. Ona görə mən nə yazıram? Nə yazıram? 3 vur logaritma x əsasından 2 yazıram. Belə. O isə uşaqlar, logaritma 2 əsasından x, sağ tərəfi logaritma x əsasından 2, 1 böl logaritma 2 əsasından x-dir. Olar mı? Bəli, bəli. Yəni, logaritma 2 əsasından x bərabərdir 1 böl logaritma x əsasından
2. Yani onlar birbirinin tersidir. Ona göre uşaqlar mən ne edirəm? Logaritma 2 əsasından x'a 1 t deyirəm. T deyirəm. Üzr istəyirəm. Və yerinə yazıram. 2 plus t bərabərdir 3 vurma logaritma x əsasından 2 dediyim kimi logaritma 2 əsasından x-ın tərsidir. Ona görə o 1 böl t olur. Sonra t-yə vururam tənliyimin hər bir həddini. Olur t kvadrat plus 2 t minus 3. O isə kvadrat tənlikdir. Köklərindən biri mənfi 3, amma digəri müsbət 1-dir. Və əvəzləmədə yerinə yazıram. Bax, burada t-nin yerinə öncə logaritma 2 əsasından x bərabərdir mənfi 3 yazıram. Sonra logaritma 2 əsasından x bərabərdir 1 yazıram. Yəni t hərfinin yerinə öncə t1-i, sonra t2-ni qoyuram. Beləliklə, dənliyin birinci kökü 2 üzəri 3, 8 olur. Amma ikinci kökü 2 üzəri 1, 2 olur. Belə uşaqlar. 7-ci sual sınağımızda iştirak edib. Toplu da var. Var, bəli. Demin sınağında səhv etmirəmsə bu il olub. Qruplar ayırmada ulduzlu sual kimi var. Emin hansı qiymətində 2 ədlisi çox ədlisinin vurğu olar uşaqlar? Əgər x minus 3, 2x kvadrat minus 3x minus emin vurğudursa, mütləq x minus 3-ün 0-ı elə 2x kvadrat minus 3x minus m ifadəsinin 0-dır sayılır. Yəni belə deyim, onları ayrı-ayrılıqda 0-a bərabər yazırıq. X bərabər 3, sonra burada x yerinə 3 qoyuruq və beləliklə m-i tapırıq. Belə. Olur, m bərabərdir 9. Belə. 8-ci sual da var mənim kanalımda izah. Normalda topluda yoxdur. Dimdə görməmişəm. Amma olimpiadasında təhsil nazirliyinin apardığı olimpiadada iştirak edib və mən bunu 4 mükəmməl qayda adlı videomda yayımlamışam bir müddət öncə. Bəli, bəli. Amma 9-cu sinif olimpiadasında iştirak edib keçən il. Uşaqlar bunu belə izah edirlər qaydalarda. 56 ədədi 2 ardıcıl ədədin hasilidir. 2 ardıcıl natural ədədin hasilidir. Düzdürmü? Yəni 7 vur 8-dir. Düzdürmü? Bəli, bəli. Yəni qayda kimi qeyd edirlər ki, ona nəzəriyyə kitablarında əgər arada toplamadırsa, vuruqlardan böyük cavabdır. Belə. 7, 8. 7 vur 8, 56. Əgər arada toplamadırsa, 8 cavabdır. Yox, əgər arada çıxmadırsa, məsələn, əgər belə olsaydı uşaqlar, yəni arada çıxmaq olsaydı, yəni bunu mən yox, yəni bunu nəzəriyyə kitablarında da elə yazırlar. Onda 7-ni cavabı alardıq. Vuruqlardan kiçik, çıxma zamanı vuruqlardan kiçik, amma toplama zamanı vuruqlardan böyük cavabdır. Bəli, bu özəl bir qaydadır, amma təbii ki, öz yolu x-dan da aparıla bilər. Yəni, 56 plus x bərabərdə x yazıb, yəni, bəli, o da olar. Yəni, yorumlarda bir zaman yazmışlar mənimə x-dan, o da olar. Amma bu daha səliqəli qaydadır. Belə. 9-cu sual nöqtəsinin aplikatı oxuna nəzərən simetrik tələb olunur. Aplikat adı topluda çəkilmir, amma biz tanıyırıq. X absisti, y ordinatı, z aplikatı. Düzdür mü? Aplikata nəzərən simetriya tələb olunursa, aplikat olduğu kimi qalır, digər koordinatlar öz işarəsini dəyişir. Qaydadır. Hansı oxa nəzərən simetriya tələb olunursa, həmin oxun koordinatı olduğu kimi qalır, digər koordinatlar dəyişir öz işarəsini əksinə. Aydındır mı? İndi bizdə z qalır, bax 15 qalır, amma 2 və 7 öz işarəsini əksinə dəyişir. Yəni cavab olur, mənfi 2. Mənfi 7, bir də müsbət 15. Belə, bir də baxaq. Bu da gözəldir. Uşaqlar, ümumiyyətlə, mən logaritmanın törəməsindən biraz bloka görə də əslində şübhəliyəm. Topluda var təkliflərdə, hansı doğrudur adı altında, amma konkret belə yoxdur. Sinif testində var, bəli, dimdə var, 11-ci sinif.
Öncə sizlərə qaydanı xatırladıram. Loqaritma A əsasından B-nin törəməsi 1 böl B vur Elena vur B-nin törəməsi kimi aparılır. Belə qaydalar mənim kanalımda var. Keçən il törəmə mövzusunu bir izah vermişəm. Qaydalardır, problem yoxdur. İndi həmin qaydaya görə taparıq törəməsini. Bu A-dır, bu B-dir. 1 böl B, yəni 1 böl 2x kvadrat plus 1. Yanında vur Elena, yəni Elen 3. Vur B ştrix, yəni 2x kvadrat plus 1-in törəməsi. Bax, belə. İndi bərabərdir. İndi hər halda yer çatdıracam. 2x kvadrat plus 1-in törəməsi 4x-dir. Məxrəcində isə qalır 2x kvadrat plus 1 vur Elen 3. Düzdür, uşaqlar? İndi isə f ştrix 1 tələb olunur. Yəni, törəmədə x-in yerinə 1 yazmaq lazımdır. Ona görə mən də törəmədə x-in yerinə 1 yazıram uşaqlar. 4 vur 1, 4-dir. Burada isə 3 elən 3 yaranır. İndi 3 elən 3-ü elən 27 kimi də yazmaq olar. Belə, bu qədər. Var yenə suallar. Məntiq və riyaziyyat. Hələ bir integral var. O qədər gözəldir. İnteqral. Qeyri-müəyyən inteqraldır. Qeyri-müəyyən əmsallar üsuluna görə aparılır. Abituriyentlərin qəbul proqramasında yoxdur. O sualı növbəti videomda göstərəcəm. Amma siz bəyənməyinizə baxın. Oldu mu uşaqlar? Siz bəyənin, mən edəcəm hərinə. Sağ olun.